analize Rabbi Süleyman'ın Muhammed Efendi'nin lahyazına kaynağıdır. Aldı ve prezidenti yanında bir yerleşim teşkilatları Dövlət Əsas Şurası Maliyyə Dəstəyinə və Təhsil Nazirliyi Qiraması Təşkilat Dəstəyinə və belə bir lahiyyə həyata keçirilir. Lahiyyənin adı Orta Təhsil Məktəbəsində Hüquq Tərbiyəsinin Təbliğ Məqsədi və Tədbirlərin Keçirilməsidir. Ümumiyyətlə bir qədər lahiyyənin özündən danışaq. Lahiyyənin məqsədi orta məktəb şagirdlərinin, yuxarı şagirdlərinin öz hüquqları haqqında bilgilərin daha təkmilləşdirilməsidir. Biz çox zaman görürük ki, biz hüquqlarımızı bilməyimiz yetərsizliyindən bu anlaşılmazlığın nəticəsində müəyyən konfliktlər rastlaşırıq, müəyyən çətinliklər rastlaşırıq. Bəzən bilməyərək kimlərsə hüququn pozulur, bəzən bizim hüquqlarımızı pozurlar. Amma bu hüquqlarımızı bilməyimizin əhəmiyyəti odur ki, sabahları həm özümüzü müdafiə edək. Təkcə özümüzü müdafiə etmək deyəndə əlbə silah alıb özü müdafiə etmək deyil. Təkcə müdafiə etmək deyəndə əlbə bir nəyə müdafiə etmək deyil. Əsas odur ki, öz hüquqları biləsən, öz hüquqların haqqında məlumatın geniş olsun, bir vətəndaş kimi özünü müdafiə etməyə bacararsan, bir şəxsiyyət kimi lazım olanda sözü deməyə bacararsan. Bax, hüquqlar bu deməyə tutalım. Hüquqlar bir neçə formaya bölünür, sizin hüquqlarınız. Yəni, bu şəxsi hüquqlarınız var, ayrılmaz hüquqlarınız var. Yəni, doğulan gündən daha son mənzildəki istiqamətli hüquqlar var. Və hüquqlarınızın çox önəmliyi var. Hər bir hüququnuz bizim gələcəyimizdə bir şəxsi hüquqlarımızda bir köməkli göstərək. Gəlin bir qədər sizə bir sualda belə maraqlı. Sizcə, hüquqlar deyəndə hansı hüquqlarınız var bizim? Kim deyək? Buyurun. Bak, tutaq ki, sizin çantanız. Bu çantanız sizə məhdud. Elə deyil mi? Bu nəyə yolu gedir bu sizdə? Müdafiə, o özü müdafiə edilməyə bu ayrı şey. Mülkiyə. Qarışdırmayaq. Yəni, hər bir, bu sizin sadalı hüquqlarda iki bir hissəsidir. Yaxşı, kim deyək? Azdan üçün də Konstitusiyanı desəniz də qəbul olunur. Konstitusiyanı desəniz də qəbul olunur. Kesin ayın onun, yəni kesin ayın o ay həzir olmuş, bütün ayın səsi. Onun ayın desəniz də. 1995-ci ildə. Ümumi lider Heydər Əliyevin bir abad təşəbbüsü nəticəsində 12 noyabr 1995-ci ildə Hazırda Respublika Konstitusiyası qəbul olundu. Bu haqda mən bizim bir ikisinin konstitusiyası dərsli fərdi keçir bir adı bir fərdi kimi, o həyat bir ikisinin tərkibində keçirir. Biz orta məktub oxuyanda o arzı bir fərdi kimi keçirirdi məlumatımızdan. Deməli, ümumiyyətlə bax, adı sadə təhsil edir. Bu günlərə ən böyük problemli hüquqlardan biridir. Anlaşılmazlıq və müəyyən olan nəvazlı olan. Deyək ki, bu hüquqlarımızı çəkəndə, biz təhsilatın hüquqlarımızı çəkəndə biz deyirik ki, mənim bu hüququm var, mənim bu hüququm var, mənim bu hüququm var. Təhsilatın hüquqlarını biz geniş danışırıq biz. Amma biz bir şey bilməliyik ki, təhsil haqqında hüquq deyəndə, biz təhsil hüquqlarından biz danışanda bu hüquqların ən önəmli tərəfi ondan ibarətdir ki, bu hüquqlar bizim bilavasitə bir şəxsiyyət informasiyonu kömək edir hüquqdur. Dövlət təhsil məsələlərində hamı 9 sinifə kimi icbari təhsilatı hüququ var. 9-dan sonrası könüllüdür, yəni təbii ki, peşə məktəbdə gedirlər, ali məktəbə gedirlər, amma 9-da kimi siz məsulən gəlib məktəbdə oxuyursunuz. Yəni məktəbə gələ bilməzsiniz, məktəbə gəldiyiniz zaman, yəni polis orqanlara şikayət olunacaq, məktəbə ki, bu uşaq var, daha da bu uşaq digər təhsil almaz. Bu dövlətin əslində gözəl bir hüquqların biridir. Baxın, 13 ay özündə ana okul deyirlər, dolar. 4 sinif okuyurlar, 4 sinifdən sonra onlar da azadlı, sərbəstlə 4 sinifdən sonra. 4 sinifdən sonra da orada birisi də təhsil almaq verir, dövlət sinif kitab verir, dəftər, yəni kitab verir sizə.
O meyve katıldıkları. Ama Türkiye'de de hiç kuzu kitap yoktu orada. Onu görsün oradaki valide bahane getirdi ki ben pulu kuzu kitabı okutturam bilen uşağımda. Yani evlilik bahane getirdi de valide okutturmak istemiyorum valide. Onu da orada çok hükmetleden özünde dengelisin yaşlı kız uşağları orada okumadılar yani. Yani mecburen deyik ki aile eti kurdurlar o uşaqlara, öz yuvaları, yani öz yuvaları pozarak onlara. Ama bugün deyik ki çok sağ olsun devletimiz, yani bugünlere, yani bu Sovet sisteminden belə geldi. Sovet təhsilində də belə deyərik. Yəni biz yəni pulsuz kitablarla təmin olunurduq. Yəni bu ənənələr bu da davam edir. Bu yaxşı bir şeydir. Deməli uşaqlar. Hüquqlarımızı danışanda bir bayaq dediyim kimi. Baxın, təhsil alma hüququndan biz danışırıq. Biz məktəbə bəzən konflikt yaşayırıq. Tutaq ki müəllim yaxınlaşdı bir uşağa. Adi bir şeydir. Dur çıx söylə misal. Heç bir əsas olmaz. Bu zaman uşaq müəllimin ixtiyarına çatmır, uşaq çatmır, amma uyğun uşaq dərsdən yayınlar. Amma indi gəlir iki tərəfə var, iki tərəfə var. Müəllim uşağı sonra çıxartmamışa qabaq, uşaq sizə səs salır. Təlxəkli yerini, yolunu verir. Müəllim artıq dözə bilmir, uşağı bu muhabbetin sizə çıxartıb ki, özünə hakim olsun. İndi məsələ yarısı məhkəmə səviyyəsi. Tutaq bir müəllim məhkəməyə, tutaq ki, böyük ölüşdə bir müsbədə də göstərirlər. Çox təsir olduğu görə bu anlaşmalıdır. İndi baxın, uşaq dedi ki, müəllim məclisdən çıxardıb, uşağın vəkili müəllim müdafilə edir ki, uşağın hüquqlarını qorumuşsa. İndi baxın, müəllimi vəkil görür uşağın vəkilələrə deyəcək. Deyir ki, uşaq sinirdə səs salır. Müəllimin sağlamlıq hüququna ziyan vardı. Əsəblərini tarıma çəkdi. Müəllimi bir şəxsiyyət kimi alçaltdı dərs prosesində. İkinci hüquq. Sinifdə müəllimlə yanaşıb bütün şagirdləri təhsil alma hüququn pozduğu deyilir. Dördüncü isə məktəbin nizam insan qaydalarına tabi olmamaqdan olmayaraq, bax mənə ki, o da məktəbə demişlər ki, bu məktəbin nizam insan qaydaları var. Qədər mənim bir de sizə deyilir, məktəb qayda qanunu var. Belə olmaq lazımdır, belə olmaq lazımdır. Görün, siz eyni zamanda müəllim, sizin müəllim bilmiyor musunuz pozduğunuz? Amma siz müəllimin dörd tane hüququn pozduğunuz. Müəllimə son nəticədə, mən ən maksimum bir sərəfi deyəm, müəllim uzaqdakı tərbiyə edir ki, bir dörd tane müəllim edir. Xəbədarı bilə edir. Amma olursa, olacaq ki, məktəb rəhbəri sənə bir tövbət yapışdırıb evdir, bir şagird kimi şəxsi yüzdə tövbət qoyacaqlar. Ən yaxşı alıb dedim, hə? Və bütün məktəbdə artıq sənə biləcək ki, sən tövbət alıb və nəqil almışsan. Və sabah artıq polis nəzarət altında olarsan. Çünki polis sənə nəzarət edəcək. Bir dənə artıq hərəkət, bir dənə artıq səhv, məktəbdən xaric olunmaq, qovulma təhlükəsi və başqa məktəbə gələn yenə polis nəzarəti altında, orada da alınması uşaq koloniyası var. Səni tərbiyə olan uşaqların məktəbində. Görürsən, həyata pis elədiyi şey, boş boş şey. Nəyin üstündə? Hüquqların üstündə nəyin üstündə? Bir tərbiyə deyir ki, mənim hüquqlarım var, sənin hüquqların var, razıyam. Amma sənin hüquqların, o sənə o istəri vermir ki, mənim hüquqlarım olursam. Və deyirəm, mən iki dəfə bir tədbirdə nazik tutup göstərirəm. Uşağa deyirəm ki, qızlar ki, misal üçün. Bax, arxada oturan yoldaş, sən sazı dağıtır. Nə deyəsən? Nə deyəsən? Qız deyir ki, çönəcə vaxtı bizə bir üzr istəyirəm, yəni, qəşəl olub iki tane söhüşdən, mədəni söhüşlərdən, uzayən bir xasiyyətdən alınmadır, ümid edir, bir də mədəni işin olmadır. Deyirəm, sən sən bu problemi həll edir mi? Qız deyir ki, bəli, problemi həll edir. O bir də əl vurur, deyir, bəli, vurmayacaq. Amma odur ki, sən o sırada böyle insan var ha. Ola bilsin ki, onda beynində bir problem var onda, yəni həmin vaxt problem var səhətində. Sən bunun bir burnuna bir qan açıldı. Yuxulu yerə xəstəxanaya qoyuldu. Artıq yəni qarşındakı insan baxmayaraq sən saçı ilə daxil səni, sən onu eyni zamanda bir neçə yuvan pozmuş oldu. Amma o çox rahat bir şəkli var. Çünki sən deyəm ki, sənin mənim yuvan, sən mənim sağlıq, sən mənim saçını daxmanla, aklını daxmanla. Deyə bilərsiniz ki, bax elə bax, mən saçı daxmanla, belə deyilmi sən, bax, böyük uşaqsan. Mən sən hansı yuvan pozmuş oldum eyni zamanda? Toplamaz olur, gəl şəhətli toplamazlığı var sən, yaxşı gözləyirsin. Sonra, bax, dağdada sası incittim sən, öyle değil mi? Sağlamlı hüquq pozmuş oldun kızım, sonra? Şimdi. Anladın, bu sağlamlı. Bak, toplamazlık, sağlamlı, bunu ikisini koyduk ya. Taptın sağlamlı, sonra az hüquq pozmuş oldun ben. Ben buna hamının gözü karşısına dedim, anladın mı? Şəxsiyyətin, toxunmalı şəxsiyyətin, şərəf və ləyəqətin alçaldırması var orada, tatlanması var orada. Mən bu qız eləməkdən hamı gürüldü, o adam utandı.
bir şəxsiyyət kimi onu mən təhqir edəmiş oldum. Sonra? Uşaqların təhsil alma hüququnu. Bu qız tövbə dərsə qulaq asırdı. Dərsiniz kimi dərsiydi? Tutaq ki, halı gedən mövzudur. O qız da ona qulaq asmaq istəyir, mən ona imkan vermədim. Dərs bozuldu, getdi, artıq o yadına qalmadı. Həmin yetim, yetim yadımdır, öyle deyilmi? Müəllimə də yaxın, müəllim dedi ki, bana dərs deyib, bu dedi, qulaq asmadı. Misal üçün. Baxın, ha, adi bir şeydir, görürsün, adi bir şeydir, neyle hüquqa popuş olur burada, şuan. Yəni, deməyində məqsəd olur ki, şuan, bunu bilmək lazımdır ki, şuan. Biz nə ediriksə, özümüzü edirik biz. Biz nəyisə səhv ediriksə, nəyisə düz ediriksə, nəyisə pozuruksa, özümüzün hüquqlarımızı pozuruq. Ona görə uşaqlar, bu hüquqların pozulması nə eləmək lazımdır? Oxumaq lazımdır. Baxın. Nüqbə də bir böyük şey deyil. Baxın, nüqbə böyük şey deyil. Nüqbə qoysa qabağı oxuyursan, baxırsan ki, oxursan ki, şərəf ödəyinin azaldılması yoxdur. Bu nə olan şeydir? Açdın, oxursun, keçin. Mən, öz dostuma, bak deyək ki, artık büyük bir şahsız, bazı uşaq deyirsiniz ki, laf bir gəlmişsiniz, artık bir hərdin olan çatmışsınız, bir kız bir olan çatmışsınız, taktın olduğunuzu sıraq edirsiniz, o bir söhbət edirsiniz, aşın çatmışsınız, tamamdır. Polis yaxınlaşır ki, siz burada ictimai əsrarışı pozursunuz, bunu yedi polis bölməsi. Polis o sual verirlər, bak şimdi siz mənim hansı sabah lazım. Hansı ki, mən ictimai əsrarışı pozmaqla demək yanaşı, mən neyin anlamda? Bəlkə böyürürəm, bəlkə qışqırıram, bəlkə bağırıram. Yox, ne bilmem. Polis ona sen kaydı ki, yok polisler. Sen gidin, tam notu gidin. Bir de polisler polisin gözünde bir, hemen de elde yüz iki var, kaynakan var, polisin kaynakan. Yürü sağ ol, şikayet edersen bir tane polis, ben yukarı tut. Ama bir de bak dediysen, 30 ama, bu yaşında şahit değilim. 30 da kalktı, ellere bir spirtli içki, içki içeceğim orada. Yani, polis tarafından yaparsan, sen istima ataşı olursan, parkta sikitme olmaz, parkta kışkırma olmaz. Bak zeng olur, zengden hamur çıktı, ben batırsın, urra, kışkırır. Ben de seçim oldum, ben de kışkırdım zamanında. Biz yani ideal olmamış için. Ama bize bunu zamanında bir kumar izah verirler ki, bu aslında cinayet terkibinde bir mühürler bozulmazdır. Sen urra kışkırırsan, belki hansı bir müəllim urra sesi var ha. Ya müəllim olmadı, bir şagirdin beynine top dokundu, şagird özdən atılan mələqdir de ürəyə gitti, misal üçün. Sənin səsin ona təsir edir. Qorxdu, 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 qorxdu. Necə eləmək müəllimin qabanı cavab verir? Baxın, şöyle, bizə adi görsən, bütün həkimizə adi görsən, ama aslında adi deyil. Əslində, hüquqlar bir tək gözəl şey. Baxın, adi bir məhkəmədə deyir ki, kimisi size karşı bir iddia kaldırır, biz hemen mahkemeye verelim. Sen eğer onu mahkeme vermek istedin, onu mahkeme vermek istedin. Kesin mahkemenin yanındaki arabada onun bana bir tane iddia edilsin. Bir vaxtın yoktu, gözüm kapalı 5 yıl edilsin. Mən tez de baktınız, onun 50 mahkeme verir. O 5 yıl edilsin, gidip bir bal verirsen, tutak ki. Növbe görür. Sen 2 dakika yazın, bir yazın. Baksıncı, sonra baksın ki, oksun köyü gülmeye gelir. Ne bir iddia edilsin, yazın ki, falan mahkemenin hakimi, falan göz okumaya gelse, falan yerdə yaşadığı yaşadan sakin yaşayan falan qız o falan qəs tərəfini iddia edilsin. Yadıb sizə biz deyirəm ki, mənim falan qız o falan kəsir, falan tarixdə falan qız o falan qəs tərəfindən Konstitusiyamızın falan maddəsində sizə mənim şərəf və ləyəqətinin alçaldılması hüququ pozulmuşdur. Su, tovma hüququsu mənim alçaldırlar. Görürsün mü uşaqlar? Yəni adi bir şeydir, adi bir şey yəni pozulub və mən bu kəlbədə bir 50 maddəni boş-boşuna, amma adını verməliyim. Kim bundan var sualı var uşaqlar? Verin suallarını. Suçluk diye bir şey olur ki. Mən özel kalıp bu maraqlı ki, öldüremem olasılıkla. Bu insanların sırası beyində niye bir şey olmalıdır ki? Mən vəkil yokmuş ha, işçiye beni deyil. Yazmış olarak bu xidmət kolludur. Mən 100 manat da diyebilirim, 10 manat da diyebilirim, o dövlət üsumu yoktur mu? Mənim vermesin sonra olur. Ne? Vermesin. Vermesin o demek ki, oradan yazmıyor tamam. Mesela sual dedim, bak bak ki, dərziyə gəlmişsin, öyle değil mi? Fazla titresin özünə. Sen bu dedin, sen fazla titresin oradasın. Aslı da onun kimi işin, özü bir yarası bu orada. Ben çok oldum. Ne olsun ki kabanı kesin sen? Bəli, sen o 5 kabanın kabanını kesmeden de, ay sağ ol. O 5 nəfərin de hüququ pozmuş oldu sen, özü evvel bir gözlemen. Ama onun dəxli yoktur. Hırmı verdin. Ama sana da dura demeyim oldu ki, şala. Demeyim oldu ki. Bakın, adi bir şey eləmədən siz, gör nere hüquq olmuş olur siz. Adi bir şey dəsində. Yəni mənim deməyim odur ki, biz bunu bilmək lazımdır. Kimisi bunu poza bilməli.
Hüquqam bir, amma biz hüquq bilsəydim ben onu, kasut bilsəydim onu. Otorizm özgü yazısı, ben de marketingdə qaratayım. Olur, çok sağ olun. Teşekkür ederim her birinizə. Yəni, dəyərli vaxtımızı